26 iyun Azərbaycan Respublikası Silahlı Qüvvələrinin yaranmasından 108 il keçir. Bu münasibətlə bütün hərbi forma geyən Azərbaycan vətəndaşlarının hər birini təbrik edirəm. Silahlı qüvvələrimizdə xidmət edən, bugün səngərlərdə yatan əsgərlərimizi şəxsən təbrik edirəm. Qarabağ qazilərini, müharibə veteranlarını, hamısını təbrik edirəm. Allah ordumuza, dövlətimizə zarar verməsin. Və mən 108-ci iyunun münasibətilə yazdığım bu şeirimi bugün Laçın Qubadlıda şəhidlərimizi ziyarət edib, ordu günümüzü Qubadlıda qeyd edəcək olan Qarabağ qazilərinə, müharibə veteranları dostlarıma ərmağan edirəm. Kəsilməsin ayaq səsin. Şan şöhrətli Azərbaycan Şərqin iki sağdaş ölkəsi. Müstəqillik nidası ilə heyrətləndirdi hər kəsi. Uzaq qitələrdən, ölkələrdən gəldi səsi. Döndü dillərdə dastana Azərbaycan can nəğməsi. Qoy bu canım məmləkətdə ordum sənin kəsilməsin ayaq səsin. Gözün alovlardan keçdin, yurdu alovdan qutardın. Bozqurd oldun neçə, qurdu alovdan qutardın. Düşmənlərin inadını qırdın alovdan qutardın. Sən bu canım məmləkəti ordun alovdan qutardın. Qoy canım məmləkətdə ordum sənin kəsilməsin ayaq səsi. 108 il keçiyində dəyanətlə dayanmısan, günəş kimi göy üzündə al şəfəqə boyanmısan. Sən buyurdun şərəfinə, sən şənənə şəyanmısan, canı içilə yazanmısan, ya ruhuna əyanmısan. Qoy bu canım məmləkətdə ordum sənin kəsilməsin ayaq səsi. Gəl Qarabağım, Qarabəxtim, sayəndə ağ günə çıxdı. Dəyanətin, mətanətin 44 gündə önə çıxdı. Gəldi hər bir çətinliyə, top dağıtmaz sinə çıxdı. Bu döyüşdən uzağı ilə bir çıxmışdı, yenə çıxdı. Qoy bu canım məmləkətdə ordum sənin kəsilməsin ayaq səsi. Kəsilməsin ayaq səsi.